tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları yekunlaşdı. Saat 11:00-da başlayan və 3 saat davam edən imtahanlarda 18.367 şagird iştirak edirdi. Yenə də şagirdlər üçün ən çətin suallar riyaziyyat fənnindən olub. Çox yaxşı keçdi. Şey, hər şeyi yazdım riyaziyyatdan, əməllə başladı. İndi inşallah nəticələr yaxşı olar. Hansı qrup hazırlaşdı? İkinci qrupa. Ən çətin fən hansı idi sənin üçün? Azərbaycan dili və riyaziyyat. Riyaziyyatdan heç nə yaza bilmədim, çünki bilmirdim. İngilisini Azərbaycan dilini yazdım. Neçənci qrup hazırlaşdı? Mən 5. İngilis dili yaxşı idi. İnşallah daha oradan daha çox yığılmış olaram. Ən çox, ən çətin fən hansı idi? Riyaziyyat. Hamısını cavablandıra bildin? Bəli. Açıq suallar təəssüf ki, qaldı, amma nəyə bilirəm, yazdım. Necə keçdi? Çox yaxşı keçdi. Oradan? Hı-hı. Hansı qrup hazırlaşırsan? Üçüncü qrup. Hansı fən sənin üçün daha çətin idi? Riyaziyyat biraz. Gözəl keçdi. Hansı qrup hazırlaşırsan? Birinci qrupa. Beynəlxalq əlaqələ. Ən çətin fən hansı oldu sənin üçün? Riyaziyyat. Xatırladaq ki, imtahanlar dünən də baş tutub. Ümumilikdə 15-16 aprel tarixlərində keçirilən imtahanlar 25 şəhər və rayonda təşkil olundu. İmtahan binasına daxil olan iştirakçıların hamısının məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılıbdır və zəruri dezinfeksiyacı vasitələrdən istifadə olunubdur. Bu imtahanda bütün imtahan iştirakçılarının bədən hərarətləri normaya uyğun olubdur. Yəni, normadan artıq olduğuna görə imtahana buraxılmama halı olmayıbdır. Eyni zamanda bu imtahanda da hər hansı ilkin məlumatlara əsasən kobud qayda pozuntusu baş verməyibdir. Mobil telefonla binaya daxil olmağa cəhd etmək istər imtahandan xarici olunma. Bu kimi hallar, mənfi hallar ilkin məlumatlara əsasən qeydə alınmayıbdır. Qeyd edək ki, imtahanın nəticələri yaxın 3 həftə ərzində açıqlanacaq.